Salam əziz şagirdlər və tələbələr. Bugünkü dərsimiz nisbət tənəzzül faizdir. Əvvəlcə baxacaq nisbət mövzusuna. Nisbət nəyə deyilir? Tərif. Bir kəmiyyətin qiymətinin o biri kəmiyyətin qiymətinə bölünməsindən alınan qismətə nisbət deyilir. Həmin nisbət A bölə B və yaxud da B, yəni A bölə B, yəni bölə işarəsi və yaxud da B-də A kimi işarə olunur. Deməli, burada A nisbətin əvvəlki həddi, B isə nisbətin sonrakı həddi adlanır. Nisbət nə deməkdir? Əvvəlki həddin sonrakının hansı hissəsini olduğunu, yaxud əvvəlki həddin sonrakı həddin neçə dəfə böyük və yaxud da kiçik olduğunu göstərir. İndi biz bunu misallar üzərində göstərək. İndi biz burada bir xassəni, bir tərifi də deyək. Deməli, B bölək A nisbətinə A bölək B nisbətinin tərsi deyilir. Məsələn, A bölək B bərabərdir 3-də 2 olduqda deyilir ki, A ədədi B-nin 3-də 2 hissəsini təşkil edir. Deməli, A-nın B-dən neçə dəfə kiçik olduğunu tapmaq üçün isə tərs nisbət tapılır. Yəni, deməli, A-da B bərabərdir 2-də 3, 3-dən 2-nin yeri dəyişilir, tərs nisbət tapılır və bərabərdir 1 tam 10-da 5. Və bu zamanda belə deyilir ki, A ədədi B-dən 1 tam 10-da 5 dəfə kiçikdir. Məsələn, burada belə bir işarələmə qoyaq. A bölək B bərabərdir K ilə işarə edək. Onda burada nə olacaq? A bərabərdir K vuraq B. Deməli, və yaxud da B bərabərdir A bölək K. İndi, burada 3 hal mümkündür. Birinci hal, K böyükdür 1 olarsa. K böyükdür 1 olduqda bu halda deyilir ki, A ədədi B-dən K dəfə böyükdür. Məsələn, 6-da 9 bərabərdir, deməli, 2-də 3, o da bərabərdir 1 tam 10-da 5. Və bu formada olduğundan deyilir ki, 9 ədədi 6 ədədindən 1 tam 10-da 5 dəfə böyükdür. İkinci halımız nədir? K bərabərdir 1. Bu zaman A bərabərdir B olur. Üçüncü halımız nədir? Deməli, K 0-dan böyük 1-dən kiçik olan hal. Bu halda da deyilir ki, A ədədi B-nin K hissəsini təşkil edir. Yaxud da B bölək A bərabərdir K-da 1. Tərs nisbəti tapılır və deyilir ki, A ədədi B-dən K-da 1 dəfə kiçikdir. Məsələn, 21-də 15. Deməli, bərabərdir nəyə? 7-də 5-ə və kiçikdir 1-də. Olduğundan deyilir ki, 15 ədədi 21-in 7-də 5 hissəsini təşkil edir və ya 15 ədədi 21-dən 5-də 17 və yaxud da 1 tam 10-da 4 dəfə kiçikdir. Sonra belə bir fikrə qulaq asmalıyıq ki, eyni vahidlə ölçülən iki kəmiyyətin qiymətlərinin nisbətinə də həmin kəmiyyətlərin nisbəti deyilir. Kəmiyyətlərin müqayisəsi də ədədlərin müqayisəsinə gətirilir. Lakin bilmək lazımdır ki, yalnız eyni adlı kəmiyyətlər müqayisə edilə bilər. Məsələn, kütlə ilə kütlə, həcm ilə həcm, qüvvə ilə qüvvə, uzunluq ilə uzunluq və s. müqayisə etmiyorlar. Bu zaman həm də fikir vermək lazımdır ki, bu kəmiyyətlər eyni vahidlə ifadə olunsun. Məsələn, M1 bərabərdir, deməli 2 kilogram, M2 də bərabərdir 400 qram. İndi olan iki cismin kütlələri nisbətini M1-in M2-yə nisbəti bərabərdir 2-nin 400-ə və yaxud da o da bərabərdir qısar edib 200-də 1 kimi yazmaq olmaz. Belə yazmaq olmaz. Əvvəlcə 2 kiloqramı qramla və yaxud da 400 qramı 2 kiloqramı qramla, yəni 2000 qram və yaxud da 400 qramı kiloqramla, minə böləndə 0,4 kiloqramla ifadə etmək lazımdır. Bu M1 kütləsidir, bu da M2. Ya deməli,
kilogramı grama ya da gramı kilograma gətirmək lazımdır. Bundan sonra aktarılan nisbəti hesaplamaq lazımdır. Yəni M1-in M2-yə nisbəti bərabərdir. Deməli 2000-in 400-ə nisbəti. O da bərabərdir 5. Və bu zamanda deyilir ki, deməli birinci cismin kütləsi ikincinin kütləsindən 5 dəfə böyükdür. Yəni M1 bərabərdir 5 vurax M2. Birincinin kütləsi ikincinin kütləsindən 5 dəfə böyükdür. Məsələn, başqa bir məsələyə nəzər yetirək. Birinci avtomobil 20 dəqiqəyə 25 kilometr. Yəni T1 bərabərdir 20 dəqiqə. Belə ayıraq. Və S1 bərabərdir 25 kilometr. İkincisi isə 3 saatda T2 bərabərdir 3 saat. Və 270 kilometr getmişdir. S2 de bərabərdir 270 kilometr. Və bizə deyir ki, avtomobillərin orta sürətlərinin nisbətini tapın. Yəni V1-in V2-yə nisbətini tapın. Mən əvvəlcə bilməliyəm ki, V1, ümumiyyətlə bilməliyik ki, V bərabər nəyə? S bölə T-yə. Və buradan V1-i tapsam, S1 bölə T1 yazaram. Və buradan da 25 kilometr bölək 20 dəqiqə. Və dəqiqəni saata çevirməliyəm. Və bilirəm ki, 1 dəqiqə saatın 60'da bir hissəsidir. 20 dəqiqə onda 20 dəqiqə nə olacaq? 60'da 20. Yəni 3'te 1 saat. İndi bunun yerine ne yazacağım? 25 kilometr bölək 3'te 1 saat. Ve bu da gelecek 75 kilometr bölək saat. İndi V2'ni tapsaq, V2 bərabərdir. Nəyə bərabər olacaq V2'miz? Deməli, S2 bölək T2'ye. O da bərabərdir. S2'miz nə eləyəcək? 270 verib də. 270 kilometr bölək 3 saat. 3 saat. O da bərabərdir. 90 kilometr bölək saat. İndi V1'in V2'ye nisbəti bərabərdir. 75'in deməli 90'a nisbəti. O da bərabərdir. 15'e gedər 5, 15'e gedər 6, 6 da 5. Və bu da bilirik ki, birdən kiçikdir. Və tərs nisbətini də tapmağa çalışsaq, yəni V2'nin V1'e nisbəti bərabərdir. 90'ın 75'e nisbəti, o da bərabərdir 5'də 6 və yaxud da 1,2. Onda buraya bir söz deyəcək ki, ikinci avtomobilin orta sürəti birinci avtomobilin orta sürətindən 1,2 dəfə böyükdür. Yəni V2 bərabərdir 1,2 V1. Başqa bir misala nəzər yetirək. Deməli, 72'nin B ədədinə nisbəti 3'e bərabərdir. B'ni hesaplayın. Belə bir sual verir ki, deməli 72'nin B ədədinə nisbəti 3'e bərabərdir. B'ni hesaplayın. Yəni 72 bölək B bərabərdir 3. Və nə alarıq buradan? Bölünən, bölən, qismət. Böləni tapanda bölünəni qismətə bölürdük. Və burada nə alarıq? 24 alarıq. Misal 2'ye nəzər yetirsək, deməli A bərabərdir 3'de 2. Misal 2 deyək də bura. Aha. A bərabərdir 3'de 2 və B bərabərdir 6'da 5. Olduqda A bölək B nisbətini hesaplayın və bu ədədləri müqayisə edin. İndi A və B kəsr ədədlər olduqlarından A bölək B nisbətini taparkən, A bölək B nisbətini taparkən ne yəni?
mərtəbəli kəsrə gəlib çıxarıq, yəni 3-dəkinin 6-da 5-ə nisbəti. O da bərabərdir. Deməli, bu mərtəbəli kəsrin yazılışı əvəzlə 2 kəsrin bölünməsi qaydasını tətbiq etmək daha əlverişlidir. Yəni, buradan keçid eləyərik, A-nın B-yə nisbəti bərabərdir. 3-də 2-nin, deməli, 6-da 5-ə nisbəti. O da bərabərdir, birinci kəsr olduğu kimi qalırdı, ikincinin tərsinə vururduq. O da bərabərdir, deməli, 5-də 4. O da kiçikdir, 1. Olduğundan alırıq ki, 3-də 2 kəsri, 3-də 2 kəsri kiçikdir, 6-da 5 kəsrinin. Kiçikdir 1 aldığımıza görə. Bundan əlavə, B bölək A, yəni B-nin A-ya nisbəti bərabərdir, 6-da 5-in, deməli, 3-də 2-yə nisbəti bərabərdir. 6-da 5 vuraq, 2-də 3. O da bərabərdir, 12-də, deməli, 12 deməkdə, 4-də. 4-də 5. 4-də 5, o da bərabərdir, 1 tam 100-də 25. Olduğundan alırıq ki, 3-də 2 kəsri, 6-da 5 kəsrindən 1 tam 100-də 25 dəfə kiçikdir. Və ya 6-da 5 kəsri 3-də 2 kəsrindən 6-da 5 kəsri 3-də 2 kəsrindən 1 tam 100-də 25 dəfə böyükdür. İndi nəzər yetirək tənasüb dərsinə. İki nisbətin bərabərinə tənasüb deyilir. A bölək B bərabərdir C bölətdir və yaxud da B-də A bərabərdir D-də C kimi yazılır. Burada deməli A, B, C, D tənasübün hədləri adlanır. Tənasübün deməli orta hədləri B və C, kənar hədləri A və D-dir. Bunu belə də görmək olar, belə də görmək olar. Orta hədlər, kənar hədlər. Ən əsas xassəmizdən biri, tənasübdə kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni A vuraq D, bərabərdir B vuraq C. Bunu belə də yaza bilərik. Sonra İkinci xassəmiz nədən ibarət olacaq? Mərtəbəli kəsr şəklində də yaza bilərik. B ilə C orta hədd olacaq, A ilə D kənar hədlər. Bunu belə də başa düşə bilərik. Sonra, tənasübdə kənar hədlərin yerini dəyişdikdə yenə doğru tənasüb alınır. Tənasübdə kənar hədlərin yerini dəyişdikdə yenə doğru tənasüb alınır. Yəni, A ilə D-nin yerini dəyişsən, D bölək B, bərabərdir C bölək A və yaxud da bunu bu formada da başa düşə bilərik. Tənasübdə orta hədlərin yerini dəyişdikdə yenə doğru tənasüb alınır. Yəni, vuruqların yerini dəyişdikdə hasil dəyişmir prinsipinə uyğun gedir. Deməli, A-nın B-yə nisbəti bərabərdir C-nin D-yə nisbəti və yaxud da A-nın C-yə nisbəti bərabərdir B-nin D-yə nisbəti. Və 5-ci xassəmiz tənasübün əlavə xassələri ilə bağlıdır. Deməli, B-də A bərabərdir D-də C, o da bərabərdir A üstə gələk. Və yaxud da çıxaq B, bölək B, bərabərdir C üstə gələk və yaxud da çıxaq D, bölək D. Və yaxud da A1-in B1-ə nisbəti, bərabərdir A2-nin B2-ə nisbəti, bərabərdir və s. A-nin B-nə nisbəti, o da bərabərdir. Bunların cəmlərinin də digərlərinin cəmlərinin nisbəti hamısı eyni ədədiyi ifadə edir. Və yaxud da A-nı və B-ni hər hansı M ədədinə vurub, C-ni və D-ni hər hansı N ədədinə vurub, onları cəmləyib nisbətini tapsaq, yenə bərabər nisbətlər alarıq. Və bundan əlavə xassələrimizdən də danışaq. İndi, məsələn, bunlarla bağlı misal nümunələrinə baxaq. Məsələn, deyir ki, 6 bölək x bərabərdir 5-də 2 tənasübündən x-i tapın. Biz də bilirik ki, tənasübün əsas xassəsini tətbiq etsək, orta hədlərin hasili, yəni 2x bərabərdir kənar hədlərin hasilində, yəni 30-a, buradan da x bərabərdir 15-ə. Məsələn, başqa bir tənasüb nəzər edirək, məsələn, 2 tam 3-də 1-in, deməli, 1 tam 2-də 1-ə nisbəti bərabərdir A-nın, deməli, 2 tam 4-də 1-ə nisbəti və buradan A-nı tapmamızı istəyir. Yenə tənasübün məhsul həddini tapma qaydasına görə
Yani kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni bu kənar hədləri vurarıq orta hədlərə. Deməli, burada da nə alarıq? A bərabərdir. Deməli, 2 tam 3'te 1 vuraq. 2 tam 4'te 1. Burada da vurursa, deməli, bunu təhsanı tapmaq üçün bölməliyəm. Yəni, 1 tam 2'de 1. O da bərabərdir. Bu eləcək 3'te 7 vuraq 4'te deməli 9. Bunu da vurmağa çevirsək, deməli 2'de 3 edir. Onun da tersi 3'te 2. Bunlar birləşib 9 edib, 9 edib sağ gedər. 2 ilə də bu 2 gedər. 2 də 7 və yaxud da 3'dan 10'da 5 alarıq. A'mız da bərabər olan 3'dan 10'da 5'ə. Məsələn, başqa bir xassəyə fikir verək. 2'dən çox sayda nisbətin də bərabərliyi mümkündür. Məsələn, bir cins mayenin və bir cins bərk maddənin sıxlığı sabit kəmiyyət olub. Rho bərabərdir. M bölək V deməli düsturuna hesablanır. Burada M cismin kütləsi, M cismin kütləsi V isə həcmidir. Həcm. Deməli, eyni maddədən hazırlanmış cisimlərin kütlələrini M1, M2 vəsait MN həcmlərini uyğun olaraq V1, V2 vəsait VN ilə işarə etsək, buradan nə alarıq? M1-in V1-ə nisbəti bərabərdir. M2-nin V2-yə nisbəti bərabərdir vəsait bərabərdir MN-in VN-ə nisbəti. Bütün bu nisbətlər ρ-ya bərabərdir. Yəni maddənin sıxlığına. Başqa bir misala nəzər yetirək. Məsələn, 8 üstəgəl x bölək 2 çıxaq x bərabərdir 3'te 2 tənasibindən x'i tapın deyir. Məsələn, tənasib nəsiz xassəsinə görə nə idi? Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabər idi. Yəni 3 vuraq 8 üstəgəl x bərabərdir 2 vuraq 2 çıxaq x. Buradan nə alarıq? Deməli 24, bəli 24 üstəgəl 3x bərabərdir 4 çıxaq 2x. 3x da üstəgəl 2x, o da bərabərdir. Deməli 4 çıxaq 24. Buradan da 5x bərabərdir mənfi 20'ye. X de bərabərdir. Deməli mənfi 4'e. X'imiz oldu mənfi 4. Başqa bir misala nəzər yetirək. Deməli, sinifdəki oğlanların sayının qızların sayına nisbəti 2'nin 3 kimidir. Qızların sayının 18 olduğunu bilərək oğlanların sayını tapın. Bunu nə tər həll edəyərik? Deməli, oğlanların sayı x olsun. Oğlanların sayı. Oğlanların sayı olsun x. Qızların sayı nə olacaq onda? Qızların sayı. Qızların sayı neçə nəfər demişdik? 18 nəfər. 18 nəfər demişdiksə, deməli və nisbət də demişdik də, bir oğlanların sayının, yəni x-in, qızların sayına nisbəti, yəni 18-ə nisbəti bərabərdir 2'nin 3'ə nisbəti. Və burada kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni 3x bərabərdir 36'ya və buradan da x bərabərdir 12'ye. Deməli oğlanların sayına qədər imiş 12 nəfər. İndi nəzər yetirək düz və tərs mütənasib kəmiyyətlərə. Əvvəlcə düz mütənasibliyə baxaq və tərif verək. İki aslı kəmiyyətlərin biri bir neçə dəfə artdıqda və yaxud azaldıqda, digəri də həmin dəfə artarsa və ya azalarsa, belə kəmiyyətlərə düz mütənasib kəmiyyətlər deyilir. Yəni, artıma uyğun artım olacaq, azalmaya uyğun azalma. Bunda neçə dəfə artırsa və yaxud da neçə dəfə azalırsa, digər kəmiyyət həmin dəfə artarsa və yaxud da azalarsa, belə kəmiyyətlər düz mütənasib kəmiyyətlər olacaq.
Və məsələn, qəndin kütləsi və qiyməti arasındakı asılılıq düz mütənasib kəmiyyətdir. Məsələn, birinci kəmiyyət 1 kiloqram, 2 kiloqram, 3 kiloqram və s. ekiriz. İkinci kəmiyyət, yəni qiyməti. 1 kiloqram qiyməti 80 qəpik, 2 kiloqram qiyməti artıq 160 qəpik olacaq, 3 kiloqram 2 240 qəpik və s. ekiriz. Burada xüsusi qeydimiz nə olacaq? Düz mütənasib kəmiyyətlərdə uyğun qiymətlərin nisbəti sabitdir. Yəni, Y'in X'e nisbəti bərabərdir. 80'in 1'e, 160'ın 2'ye, 240'ın 3'e vs. 80. Ve o da bərabərdir K'ya. Ve bu sabitimiz nədir? K sabitine mütənasibliyə misalı deyilir. Yuxarıdakı misalda da K bərabərdir 80. 80 artıq 1 kilogramın qiymətini verəcək bizə. İndi, ve bunu düstur şəklində ifadə etməyə çalışsa, deməli, Y bölü X bölü K'dan ne alırız? Y bölü K X, yani düz mütənasibliyin düsturu. Bu düstur düz mütənasibliyin asılı, düz mütənasibliyin düsturu adlanır. Ve Y ile X'in asılığı, düz mütənasib asılığın düsturu grafiği bu formada olacak. Məsələdə düz mütənasib kəmiyyətlər verildikdə həll aşağıdakı kimi olacak. Məsələn, birinci kəmiyyətlər A1, A2 ilə, ikinci kəmiyyətləri B1, B2 ilə ifadə etsək, çarpaz vuracağım. Çarpaz. Məsələn, 3 qələmin qiyməti 80 qəpik olarsa, 12 qələmin qiymətini tapın desə, 3'e 80 qəpik, yəni qələmə uyğun qəpik, növbəti də o qələmin altından qələm yazacağım. Yəni 12 qələmə də onun uyğun qiymət x. Və çarpaz vuracağım. 3x bərabərdir, deməli 12 vuraq 80, 320 qəpik. İndi bunlarla bağlı əlavə bir mövzuları da dinleyelim. Mesela başka bir misala nəzər yetirsək. Mesela məlumdur ki, radiusu R olan çevrənin uzunluğu S bərabərdir 2 pi R deməli, düsturu ilə hesablanır. Radiusun deməli, R2 bölək R1 bərabərdir. M qəbul etsə, nisbətinin şərtini deyən R1, R2 qiymətləri üçün çevrənin uzunluqları uyğun olaraq S1 bərabərdir 2 pi R1 və S2 bərabərdir 2 pi R2 olar. Aydındır ki, S1-in S2-yə nisbəti də, S2-nin daha doğrusu S1-ə nisbəti də bərabərdir M olacaq. Burada M müəyyən ədəddir. Yəni, mütənasibliyə misalıdır bizim dildən desək. Buradan görünür ki, həm də deməli, S1-in R1-ə nisbəti bərabərdir 2π-yə. 2π-yə. Və yaxud da S2-nin R2-yə nisbəti bərabərdir yenə 2π-yə. Yəni S1 bölək R1 bərabərdir S2 bölək R2 və bərabərdir 2π. 2π artıq burada mütənasibliyə salınacaq. Bu o deməkdir ki, çevrə uzunluğunun radiusa nisbəti sabitdir. Tutaq ki, X və Y düz mütənasib kəmiyyətlərdir və Y-in X1-ə uyğun qiyməti Y1 deməli, Y x deyək. Deməli, Y-in X1-ə uyğun qiyməti Y1. X1-ə uyğun qiyməti Y1. Deməli, X2-yə uyğun qiyməti isə Y2-dir. X2-yə uyğun qiyməti isə Y2-dir. Düz mütənasib kəmiyyətlərdən tərifindən alınır ki, X1-ə nisbəti bərabərdir Y2-nin X2-yə nisbəti. Yəni, düz mütənasib kəmiyyətlərin uyğun qiymətlərinin nisbəti sabitdir və bu sabitə mütənasibliyə əmsal edilir, yəni K-la işarə olunur. Mütənasibliyə əmsalını K-la işarə etsək, yaza bilərik ki, Y bölək X bərabərdir K. Bayaq ki, dediyimiz fikirə gəlib sıxırıq. Yəni, Y bölək K X və bunun da qrafikini bayaqlayın demişdik. İndi başqa bir misala nəzər yetirək. Məsələn, deyirik ki, 2 saata 14 detal hazırlayan usta 14
detal hazırlayan usta eyni məhsuldarlıqla 6 saata, 6 saata neçə detal hazırlayar? X detal diye. X detal hazırlayar. Biz bayaq dedik ki, çarpaz vuracağım. Düz mütənasib asılı olduğunu bilərik. Düz mütənasib asılı olduğunu nədən bilirik? Məsələn, kəmiyyətin qiyməti artır. Daha fikir verin, 2-dən qalxır 6-ya. Deməli, növbəti kəmiyyətində qiyməti artacaq. Yəni, iki kəmiyyətdən biri neçə dəfə artırsa, digər də həmin dəfə artırsa, belə kəmiyyətlərə düz mütənasib kəmiyyətlər demişdik və bunların da həlli çarpaz vurmadan istifadə olunacaq. Yəni, tənasib qurulur və çarpaz vurulur. Yəni, 2 qız bərabərdir 6 vuraq 14. 2 ilə də 6, 2 yıxsa gedər 3 qalar. X bərabərdir 42 detal olar. Və növbəti misala nəzər yetirək. Divar saatının rəqqası, divar saatının rəqqası 12 dəqiqəyə, 12 dəqiqəyə 360 360 dəfə rəqs edir. Rəqs edir. İndi deyir ki, 6 dəqiqəyə 6 dəqiqə 40 saniyə neçə dəfə rəqs edir? 6 dəqiqə 40 saniyə neçə dəfə rəqs edir? X dəfə rəqs edir. İndi bunu nə tər taparıq? Yenə təbii ki, çarpaz vuracağım. 12 x bərabərdir. İndi burada 6 dəqiqə 40 saniyəni biz çevirməliyik. Deməli, dəqiqə. Bir saniyədə dəqiqənin 60'da bir hissəsidir. Onda 40 saniyədə olacaq. 40 saniyədə olacaq. 60'da deməli 40. O da bərabərdir. 3'də 2. Deməli, 6 tam 3'də 2 deməkdir. Onu da bu. 6 tam 3'də 2. Bunu da düzgün olmayan kəsə çevirsək, 18, 20. 3'də 20. Mən bunu vuracağım. 3'də 20 vuraq 360. İndi burada da 3'dən də 360 yaparsam 120. 12'nin de 120 yaparsam 10. X ile beraber de 200 dəfə. 200 dəfə rəqs edəcəkdir. İndi fikir verək, tərs mütənasibliyə, tərifi nəzər yetirək. İki aslı kəmiyyətdən biri bir neçə dəfə artdıqda və yaxud da azaldıqda, digəri həmin dəfə azalarsa və yaxud da artarsa, belə kəmiyyətlərə tərs mütənasib kəmiyyətlər deyilir. Bunu belə də ifadə edə bilərik ki, iki kəmiyyət deyirsə bizə, məsələn, A kəmiyyəti ilə dəqiqə. Aha. A kəmiyyəti ilə A kəmiyyəti və B kəmiyyəti. İki kəmiyyətdən biri neçə dəfə artırsa, digəri də həmin dəfə azalarsa və yaxud da biri neçə dəfə azalırsa, digəri də həmin dəfə artarsa, belə kəmiyyətlər olacaq tərs mütənasib kəmiyyətlər. Və bunu belə də ifadə edə bilərik. Bunu düz mütənasib içində belə deyə bilərdik. Deməli, iki kəmiyyətdən biri neçə dəfə artırsa, digəri də həmin dəfə artarsa və yaxud da iki kəmiyyətdən biri neçə dəfə azalırsa, digəri də həmin dəfə azalarsa, belə kəmiyyətlər də olurdu düz. Yəni, bu olur tərsin göstərilməsi, tərs. Bu da olur düzün göstərilişi, düz. Məsələn, sabit məsafədə sürəti bir neçə dəfə artırsaq, sərf olunan zaman həmin dəfə azalacaq. Sabit məsafədə sürəti bir neçə dəfə artırsaq, sərf olunan zaman həmin dəfə azalacaq. Yəni, 120 kilometr məsafədə kəmiyyətimiz 20 kilometr bölə saat 6 saat olacaq. Asiləri eyni ədəd olmalıdır. 30 kilometr bölə saat 4 saat olacaq. Yəni, sürət artdıqca zaman azalacaq. Sürət artdıqca zaman azalacaq. Qeyd. Tərs mütənasib kəmiyyətlərin uyğun qiymətlərinin hasili sabitdir. Bax, 120-ni vururam 6-ya, 20-ni vururam 6-ya olur 120. 30-u vururam 4-ə olur 120. 40-ı vururam 3-ə olur 120. İndi
X, Y bərabərdir 20 bıraq 6, 30 bıraq 4, 40 bıraq 3 vs. 120. Burada da K'mız sabittir. K sabitinə mütənasibliyə misalı deyilir. Ve yukarıdaki misala göre K'mız 120'ye bərabərdir. Ve buradaki K'ını tapsaq, Y bərabərdir K bölü X. Bu düstur ters mütənasibliyin düsturu adlanır ve grafiği birinci rübdə yerleşen grafik olur. Məsələdə ters mütənasib kəmiyyətlər verildikdə həllər aşağıdakı kimi olur. Deməli, birinci kəmiyyət A1-A2, ikinci kəmiyyət B1-B2 olanda qarşı-qarşıya vurulacaq burada. Məsələn, 6 fəhlə bir işi 24 saatda görürsə, 8 fəhlə işi neçə saatda görər. Belə məsələləri nə tər təhlil edirik? Fəhlələrin sayı artırsa, zaman azalmalıdır, təbii ki. Zaman azalırsa artıq deməli burada ters mütənasib kəmiyyətlilik var. Ters mütənasib kəmiyyətlilik varsa deməli qarşı-qarşıya vurulacaq. Məsələn, 3 eyni nasos 4 saatda 18 ton vurursa, 4 belə nasos 5 saatda neçə ton vurur deyəndə tənasibi nə cür qururuq? 3 nasos yazırıq, nasosa 4 saat yazıb, qarşısına da 18 ton yazırıq. Sonra 4 nasos yazırıq, 5 saat yazırıq, 5 saatin de karşısına x ton yazırıq. Burada sağda göre vurulma ters mütənasib, düz mütənasibası olacak, çarpaz vuracağım. Yani 3'ü vuracağım 4'e, burada karşı karşıya gelecek proses. Çünkü 3 nasos 4 sağda doldurursa, 4 sağda vurursa, 4 belə nasosların sayı çok alanda 5 sağda artık, belə deyim de, daha çok vura bilər. Ve ona göre de nasosun saatinde daha doğrusu 5 saatte az vuracak. Vurma müddeti az olacak. Ona göre de ama 5 saatte tona göre gedindeyse düz mütənasibli olacak. Yani çarpaz vurulacak. Yani 5 saatte x ton vurarsa, 4 saatte de 18 ton vurarsa tabii ki buradaki asıllıq da düz olacak. Yani tersinden düzün karışık bir prinsipidir. Deməli, nə tər olacaq? 3 nasos 4 saat 18 ton vurulur deyəndə nə tər yazacağım? 3 nasos nasosu altına, saatı saatı, tonu tonun altına yazdığımda nə tər yazacağım? 3'ü vuracağım 4'e, burada ters mütənasibdən istifadə edəcəyim və aldığımız hasılı da x-ə vurub düz mütənasibdən istifadə edəcəyim. İndi bununla bağlı başqa bir misala da nəzər yetirək ters mütənasibliyindən bağlı. İndi məsələn, belə bir məsələdə çıxarqlar qarşımıza. Deyək ki, məsələn, 3 traktor, 3 traktor, traktor, 4 hektar sahəni, 4 hektar sahəni 2 saatdə şumlayar. 6 belə traktor, 6 traktor, traktor, deməli, neçə hektar sahəni, neçə hektar sahəni 4 saatdə şumlayar. Belə məsələlərdə belə çarpaz vurma metodundan istifadə edəcək. Yəni, 3'ü vuracağım 2'ye, x'e, onu da 2'ye, o da bərabərdir. 6'ını vuracağım 4'e, onu da vuracağım 4'e. 3 dəfə 2'nin 6, 6'ına qısa gedər, x de bərabərdir. 16 hektar. Bax, belə hesablayacağım. İndi isə danışaq ədədin verilmiş ədədlərlə düz mütənasib hissələrə bölünməsindən. Verilmiş ədədin müəyyən nisbətdə bölünməsi praktik məsələlərin həllində mühüm rol oynayır. Belə bölünmə qaydasına əvvəlcə verilmiş A ədədini iki hissəyə bölünməsi üçün izah edək. Tutaq ki, A ədədi M və N ədədləri mütənasib olaraq, yəni təbii ki, düz mütənasib olaraq iki hissəyə bölmək lazımdır. Bu hissələri X və Y ilə işarə edək. Deməli, X üstə gələk Y bərabərdir A. Məsələnin şərtinə görə də X-in M-ə nisbəti bərabərdir Y-in N-ə nisbəti, o da bərabərdir hər hansı K ədədinə olmalıdır. İndi bu şərtdən nə alırıq? Bu şərtdən alırıq 2 bərabərlik. X bərabərdir M vuraq K və Y bərabərdir N vuraq K. İndi buradan da gedib şərtə yazsa qiymətləri nə alırıq? M vuraq K üstə gələk. Deməli, N vuraq K bərabərdir A. Və buradan da K-nı ortaq vur kimi çıxartsaq, M üstə gələk N bərabərdir A.
Ve buradan K yani mütenasır diyem sanlı tapsa A bölü M üstte gelen N alarak. Ve buradan da aktarılan X ederini tapmak için K vura M yani A bölü M üstte gelen N vura demeli M. Y ederini tapmak için ise K vura N idi. K vura N idi de üstü. A bölü M üstte gelen N vura N alarak. Şimdi bu münasebetten oxşar mühakimelerle alırız ki A ədədini, A ədədini. Deməli, L, M, N mütənasib hissələri olan hissələrə aysa, onda X ədədini və Y, deyək ki, Z ədədləri, yəni X üstəgələk, Y üstəgələk, Z bərabərdir A ədədi olsa, onda X-i nə tər taparıq? X-in L-ə nisbəti bərabərdir Y-in M-ə nisbəti və Z-in N-ə nisbətinin o da bərabərdir K olsa buradan 3 tane bərabərliyi alırıq. X bərabərdir L vura K, sonra Y bərabərdir M vura K və Z bərabərdir N vura K. Və buradan da deməli K bərabərdir nə alırıq? A bölək, M üstə N üstə gələk, L. Və buradan da məsələn X-i tapmaq istəyirəmsə, X-i tapmaq istəyirəmsə, A bölək, M üstə gələk, N üstə gələk, L. Vuraq, A, X-ə uyğun nə demişdim? L. Vuraq, L. Məsələn, Y ədədini tapmaq istəyirəmsə, A bölək, M üstə gələk, N üstə gələk, L. Vuraq, M. Və Z ədədini tapmaq istəyirəmsə, A bölək, M üstə gələk, N üstə gələk, L, vuraq, deməli, N. Bunları belə də yaza bilərik. Və yaxud da hər hansı K ədədi deyə bilərik. Məsələn, deyək ki, başqa bir misal nümunəsində baxaq. Məsələn, belə bir məsələni nəzər yetirək. Usta iki köməkçisiyle birlikte hazırladıkları detallar için 360 manat aldı. Deməli, 360 manat pul alıblar. Bu oldu bizim A'mız. İndi deyir ki, köməkçilerle ustanın hazırladıkları detalların sayı, deməli, L'in, M'in, N'in nisbəti bərabərdir 4'ün, 5'in, 9'a nisbəti, daha doğrusu üzrəsən X'in, Y'in, Z'e nisbəti. Və razılaşmaya görə əmək haqqını həmin nisbətdə böldülər. Köməkçilər və ustalar nə qədər əmək haqqı aldı. İndi bunu belə yazarıq. Bunu bayaqçı düsturuna da gedə bilərik. Yəni X bərabərdir nə tər taparıq? Elə bu L'in, M'in, N'e nisbətidir. L'in, M'in, N nisbəti bərabərdir 4'ün, 5'in, 9'a nisbəti. Məsələn, X ədədini nətər taparıq? 360'ı bölərik 4, üstə gələk 5, üstə gələk 9, vuraq 4. 4'ə. Məsələn, Y ədədini nətər taparıq? 360'ı bölərik 4, üstə gələk 5, üstə gələk 9, vuraq deməli 5'ə. Z ədədini nətər taparıq? Yenə 360 ədədini bölərik 4, üstə gələk 5, üstə gələk 9, vuraq 9'a. Və buradan nətər taparıq? Deməli, toplayın 9, 9, 18, 360'ı da 18'e böləndə 20, 20 vuraq 4, o da 80. Buradakı 20'ni vuraraq 5'e eləyər 100. Və buradakı 20'ni vuraraq 9'a eləyər 180. Və məbləğlər bu qədər eləyər. Və bunu belə də işləyə bilərik. İkinci bir prinsip kimi və ən rahat prinsip kimi. Buradan nisbətdən ədədləri ayırmaq üçün hər hansı 4K üstəgələk 5K üstəgələk 9K bərabərdir 360 deyərik. Və buradan taparıq deməli 18K bərabərdir 360 və K da bərabərdir 20. K-nı tapdıq mı? Məsələn, X ədədini tapmaq üçün 4'ü vuracağım 20'ye. 80. Məsələn, Y ədədini tapmaq üçün 5'i vuracağım 20'ye 100 və Z ədədini tapmaq üçün deməli 9'u vuracağım 20'ye, o da 180. Və bunu belə də hesablaya bilərik.
Yani eyni prinsipli, sadece böyle daha rahat həll olunur. Məsələn, başqa bir məsələyə nəzər yetirsək, perimetri 408 cm olan düz bıçaq, 4 bıçaqlının, deməli perimetri bərabərdir 408 cm 4 bıçaqlının tərəfləri, yəni A-nın, B-nin, S-nin, D-yə nisbəti bərabərdir 2-nin, 3-ün, deməli 4-ün 8-ə nisbəti. Yəni 4 bıçaqlının tərəflərini tapın. İndi tərəfləri tapmaq üçün, məsələn, A-yə nətər ayıra bilərəm? 2K kimi ayırıram. B-ni bərabərdir 3K kimi ayırıram. S-ni bərabərdir 4K kimi ayırıram. D-ni də ayırıram 8K. Və buradan yazaram. Bilirim ki, perimetr nəyə bərabərdir? A üstə gərək, B üstə gərək, S üstə gərək, D-yə. Yəni, 4 tərəfin cəminə. Və buradan da yazaram 2K, üstə gərək 3K, üstə gərək 4K, üstə gərək 8K. O da bərabərdir 408-ə. Və buradan nə alaram? 17K bərabərdir 408-ə və K-nı da alaram 24. Gətirib burada qiymətləri yazsam yerinə, deməli 24 2-yə vuranda 48, 3-ü 24-ə vuranda 72, deməli 4-ü 24-ə vuranda 96, 8-i 24-ə vuranda 192 və cavablar da belə. Məsələn, hissə göstərən ədədlər kəsr ədədlər olduqda onların nisbəti tam ədədlərin nisbətinə gətirir. Məsələn, deyək ki, 3-də 1, 2-də 1, 4-də 1 və 5-də 2 nisbətində bölmək tələb olunur hər hansı bir ədədi verilmiş ədədi. Ona görə də bunun əkobu tapılar əvvəlcə. Əkob 3, 2, 4, 5. Əkobu neçə tapılar? 60 olar təbii ki. İndi 60 olduğundan nisbətini nətər yaza bilərik? 60'da 20, sonra 60'da 30, sonra 60'da yani 15 ve 60'da 24. Ve bunu belə yazıp buradan da her tarafını 60'a vursa ne alırız? 20'nin 30'a, onun da 15'e, onun da 24'e nisbəti kimi yazmaq olar. Yani belə de nisbətə ayırmaq olar. İndi baxaq verilmiş ədədin verilmiş ədədlərə tərs mütənasib hissələrə bölünməsinə və fərz edək ki, bizə hər hansı deməli tərs M, N və L ədədlərlə tərs mütənasib olan X, Y və Z ədədlərinin hissələrinə bölmək lazımdır. Tərs mütənasibin tərifinə görə nə alırıq? X bərabərdir K bölək M, Y bərabərdir K bölək N və Z bərabərdir L bölək, üzrəm, K bölək L. Və burada da bilirik ki, yenə x üstə gələk, y üstə gələk, z bərabərdir, a bərabərliyi ödənilir. Və burada da bayaqçı xassədən istifadə etsək, nə alırıq? A bölək, deməli, k bölək, m üstə gələk, k bölək, n üstə gələk, k bölək, l vuraq. Məsələn, birinci nəyə tapmaq istəyirəm? M-də 1-ə vuraram, tərsinə vuraram. M-də 1, çünki tərsini tanıştırsa da ayrılmış kapı. A bölək, K bölək, N, üstə gələk K bölək, N, üstə gələk K bölək, L, vuraq, N-də 1. Məsələn, Z ədədini tapmaq istəyirəmsə, Z bərabərdir, A bölək, K bölək, N, üstə gələk K bölək, N, üstə gələk K bölək, L, vuraq, L-də 1. Məsələn, bununla bağlı bir misala baxaq və hər iki yolla həll etməyə çalışaq. İndi 260 ədədini, 260 ədədini 2, 3 və 4 ədədlərlə tərs mütənasib hissələrə bölək. Qaydaya görə nətər yazmalı idik? 2-də 1, 3-də 1 və 4-də 1 ədədlərinin düz mütənasib hissələrə bölmək prinsipinə. 3-də 1, 4, 2-də 1, 3-də 1 və 4-də 1 ədədlərinin düz mütənasib hissələrə bölməklə. Və buradan nisbətdən istifadə edib
Bayaq ki, əçob məsələsini tapıb, 2, 3, 4-ün əçobu 12 eləyə və 12-yə vursaq, 2-də 1 eləyəcək 6, 12-ni vursaq, 3-də 1 eləyəcək 4, 12-ni vursaq, deməli, 4-də 1 eləyəcək 3 və tərsdən düzə keçid elədik. Diqqət etdinizsə, tərsdən düzə keçid elədik. Yəni, 2-yə uyğun 6 olacaq, 2-yə uyğun 4 olacaq, 4-də uyğun 3 olacaq. İndi burada deməli, məsələn, x ədədini tapmaq istəyirəmsə, 6k kimi baxaram, y ədədini tapmaq istəyirəmsə, 4k kimi baxaram, z ədədini tapmaq istəyirəmsə, 3k kimi baxaram. Artıq tərsdən düzə keçid elədiklərini bu formada yaza bilirik. Və məsələn, x ədədini tapmaq üçün, x üstə gələk, y üstə gələk, z nəyə bərabər idi? 260-a. Və buradan da yazsaq, deməli 6K üstə gələk 4K üstə gələk 3K o da bərabərdir 260-a. Və bunları da toplasaq 13K bərabərdir 260-a, K da bərabərdir 20-yə. Deməli 6-nı vuracağam 20-yə eləyəcək 120. Məsələn, burada yazsaq 4-ü vuracağım 20-yə eləyəcək 80. Məsələn, burada yazsaq 3-ü vuracağım 20-yə eləyəcək 60. Və həmin ədədlərlə bölünəcək. Yəni 260 ədədini tərs mütənasibliklərə böldükdə nə alırıq? Deməli 120, deməli 80 və 60 ədədlərini alırıq. İndi gələk faiz məsələsinə. Tərif. Ədədin yüzdə bir hissəsinə faiz deyilir və faiz kimi işarə olunur. Məsələn, 1% yüzdə bir deməkdir. 70% yüzdə 70 deməkdir. Burada bir neçə məsələlər var. Bu məsələlərə nəzər yetirək. Məsələn, birinci məsələmiz budur ki, faizin ədədə çevrilməsi. Faiz nə cür ədədə çevrilir? Faizi ədədə çevirmək üçün faiz göstərən ədədi 100-ə bölmək lazımdır. Yəni, P faiz bərabərdir %P. Məsələn, 60 faiz bərabərdir %60, yəni 0,6. 35 faiz bərabərdir %35 və yaxud da 0,35. Məsələn, ədədin faizə çevrilməsi nə tər olur? Ədədi faizə çevirmək üçün həmin ədədi 100-ə vurmaq lazımdır. Yəni P ədədini faizə çevirmək üçün sadəcə 100-ə vuracaq. Məsələn, buna uyğun bir nümunəyə nəzər yetirək. Məsələn, 0,4. 0,4-ü 100-ə vursam 100 faiz, yəni 40 faiz alacaq. 1,2-ni 100-ə vursam olacaq 120 faiz. Ədədin faizinin tapılması. Ədədin faizini tapmaq üçün ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Yəni ədədin faizinə görə ədədin tapılması deyək də biz buna. Faizinə görə ədədin tapmaq üçün, ədədin faizini tapmaq üçün, ədədin faizini tapmaq üçün, üzr istəyirəm. Ədədin faizini tapmaq üçün, ədədin faizini tapmaq üçün, ədədi faiz üstünə də vurub 100-ə bölmək lazımdır. Məsələn, 20-nin 40 faizini tapmaq istəyirəm. Bunu nə cür edəcəm? 20-ni vuracağım 40-a, böləcəm 100-ə. İkinci üsul isə tənasübdür. Tənasübdə nətər prosesi canlandıracağım? 20 ədədinə 100% dəyər kimi baxacağım və onun neçə, hansı 40%-nin hansı ədədə bərabər olduğunu tapacağım. Təbii ki, düz mütənasib asılılıqla həll edəcəyim. 120 bərabərdir 20 vuraq 4, 40. Bilirsin, 40. 20 vuraq 40. Və faizinə görə ədədin tapılması nətər olacaq? Faizinə görə ədədi tapmaq üçün ədədi 100-ə vurub faiz göstərən ədədə bölmək lazımdır. Yəni P faizi B olan ədəd bərabərdir B vuraq 100 bölək P. Məsələn, 30 faizi 112 olan ədədi tapın desə, birinci sumumuz nə olacaq? 12-ni 100-ə vurub 30-a bölmək. İkinci sumumuz nə olacaq? 30 faizin dəyəri əgər 12-dirsə, 100%-lıq dəyəri axtaracağım. Yəni bunu bu formada da bu üsulu da bilsəniz daha faydalı olar sizin üçün. İndi baxaq növbəti. İki ədədin faiz nisbəti. A ədədi B ədədinin neçə faiz olduğunu tapmaq üçün A bölə B nisbətini 100% vurmaq lazımdır. Bu da çox sadə qaydalarımızdan biridir. Kəmiyyətin dəyişməsinin faizinin ifadəsi. A'dan B'ye qədər artmanı və yaxud da azalmanı faiz ifadə etmək üçün bu ədədlərin fərqini əvvəlki ədədə bölüb 100% vurmaq lazımdır. Yəni x bərabərdir b çıxaq a bölək a vuraq 100%. Məsələn, paltonun qiyməti 800 manatdan 600 manata endirildi. Endirmə baş versə, deməli neçə faiz dəyişdi deyəndə azalma deyəcək. Birinci düstur formasında, yəni 800-dən 600 çıxıb bölürük 800-ə. Yəni əvvəlki söhbət
Əvvəlki proses nəyə görə gedibsə, məxrəci ona böləcək. Yəni, məxrəci də həmin ədəd duracaq. Yəni, əsas məxrəci təyin etməkdir. Yəni, sürət artmada da, azalmada da eynidir. Bu da eləyəcək 25%. Tənasib üsulundan nətər olacaq? 600-dən 800-dən 600 çıxacaq 200, deməli, arada fərq 200 olubdur. 800 qiymətinə 100%-lik dəyərdirsə, 200%-lik dəyər neçə faizlik olar? Təbii ki, düzgün tənasibatla həll edəsək, 25% azaldı deyəcəyim. Niyə azaldı deyəcəyim? Çünki 80-dən azaldı, 60-a düşdüsə, deməli, burada azalma olacaq artıq. Məsələn, gəlir və ziyan məsələlərinə nətər baxacaq? Məsələn, P faizlə və ya gəlirlə və ya da ziyanla B manata satılan malın əvvəlki qiyməti aşağıdakı düsturla hesablanır. X bərabərdir 100 vuraq B bölə 100 plus minus P. Təbii ki, xeyir olanda toplayacaq, ziyan olanda çıxacaq. Məsələn, 10% gəlirlə 220 manata satılan malın əvvəlki qiymətini tapın dedikdə, deməli, düstur şəklində getsək, 100-ü 220-yə vurub, böləcəyin 100 dəqiqələk 10, 200 manat. Bunun tənasib formasında da həlli var. 100-ün üstünə 10 gələndə 110% edirsə, 110%-lik dəyərimiz 220 manatdırsa, 100%-lik dəyərimiz neçə manatdır sualını qoyacaqın ortaya və buna da 200 manat deyəcəyim. Sadə faiz artımı düsturu və mürəkkəb faiz artımı düsturu. Məsələn, S kəmiyyəti bərabər zaman müddətlərinin hər birində P faiz artarsa və yaxud da azalarsa, N belə zaman müddətindən sonra alınan ümumi miqdarı S-in aşağıdakı düstur tapılır. S-in bərabərdir, S vuraq 1 plus və yaxud da minus, P vuraq N bölə 100. Artma olanda plus olacaq, azalma olanda minus olacaq. Bu olacaq sadə faiz artımı düsturu. Mürəkkəb faiz artımı düsturu isə S kəmiyyəti müəyyən zaman müddətində P faiz artır və yaxud da azalır və alınan ümumi miqdar bərabər zaman müddətində yenə P faiz artır. Ən belə zaman müddətindən sonra alınan ümumi miqdarı S-in aşağıdakı düstur tapılır. S-in bərabərdir, S vuraq 1 plus və yaxud da minus P bölə 100 üstü N. Burada N P-yə vurulur, burada isə qüvvətinə yüksəldilir. İndi biz burada daha doğrusu nə tərif biləcəyik ki, biz sadə faiz artımı üstündən hesablayacağım, yoxsa mürəkkəb faiz artımı üstündən. Bunu belə dəqiqləşdirəcəyim. Hər il, ildə sözləri varsa, deməli, mürəkkəb faiz artımı üstündən ifadə olunacaq. Məsələn, bura diqqətlə nəzər etsəz, əmanət kassasına qoyulan 5000 manat pul hər il 20% artıb. Bu hər il bizim açarımız olsun. Hər il və yaxud da ildə sözü varsa, deməli, o bizim mürəkkəb faiz artımı düsturuna aparacaq. 2 il sonra ümumi miqdar nə qədər olar? Təbii ki, bu düsturuna hesablanacaq və qiymət də 7200 manat edəcək. Sonra nəzər yetirək. Məsələn, məhlul məsələlərində bunu mən düstur deyim, siz o düsturla işləyin. Çünki bu belə ya da saxlamaq da olar, olmaz da. Əvvəlcə buna nəzər yetirək. 20 litr 10% düz məhluluna 10 litr 40% məhlul qatsaq, alınan məhlulun duzlu faizini soruşur. Və burada nə tərif yazıbdır? 20-yə 10% yazıb, 10-a 40% yazıb və cəmləyib 30-a da x faiz deyibdir. Deməli, burada nə tərif olacaq? Deməli, məhlulu təbii ki, tapıb. 20-ni vururuq 10-a, 10-u vururuq 40-a. Və cəmləyib bərabər edirik 20, nədir, 30x-ə və x-i də 20% saxlayıq. Bunun düstur forması da izah eləsək, düstur formasında nə tər olacaq? Deməli, deyək ki, omega 1 faiz, omega 1 faizli N1 məhlulu verilib və omega 2 faizli M2 məhlulu verilib və bizdən buradan alınacaq omega qarışığı soruşur. Omega qarışıq nəyə bərabərdir? Omega 1 vuraq M1 üstə gələk omega 2 vuraq M2 bölək M1 üstə gələk M2. Yəni kimya düsturu, kimyaya aid bir düsturdur. Bu, N dənə məhlul da qarışdırılsa belədir. Yəni bu proses belə davam etsə, omega N faiz və MN məhlulu olsa və buradakı qarışığı soruşsa, omega qarışıq bərabərdir. Deməli, omega 1 vuraq
M1 üstte gelerek omega 2 bırak M2 üstte gelerek vesaire üstte gelerek omega n bırak Mn bölerek M1 üstte gelerek M2 üstte gelerek Mn vesaire CDG yazar üstte gerek M. Bu formada da yazabiliriz. İndi nəzər yetirək növbəti. Deməli, təbii ki, suyun tərkibində duruqluq 0% olacaq. Buzun tərkibindəki duruqluq 100% olacaq. M1 litr P1 faizi məhluldan nə qədər su buxarlandırsaq P faizi məhlul alınır. M1-ə P1 vurulursa X-ə 0% və bunları yenə cəmləsək, daha doğrusu çıxsa, buxarlandırma deyilsə çıxırıq təbii ki. M1 çıxar, X-ə də P faiz, P1-dən də 0 çıxanda P faiz. Deməli, bu bayaqki düsturdan işləsək olar. Sonra, məsələn, 20 litr 50 faiz duz məhlulundan nə qədər su buxarlanırsa 80 faizi məhlul alınır. Bunu mən belə işləyərdim. Deməli, 20-nin 5 50-yə 80. Aha. Bunu belə işləmək olar. Deməli, bunu silək. Deməli, 20 litri 50 faizi məhluldan nə qədər su, x litr su buxarlandırsaq, deməli 80 faizi məhlul alınar. Bax, yazırıq 20-yə 50, 20 çıxaq x-ə, 20-dən x-ini çıxıram, 80. Və burada təbii ki, düz mütənasibatçılıqla işləyərik. Yəni, 80 vuraq, 20 çıxaq x bərabərdir 20 vuraq 50. O da nə eləyər? Deməli 4-ə gedər. 20-yə gedər 4. 2-yə gedər 2. 2-yə gedər 25. 40 çıxaq 2x o da bərabərdir 25. 2x də bərabərdir 15 x ile beraberdi 7 tam onda 5. Görün 7 tam onda 5 aldık mı? Bəli, 7 tam onda 5. Ve bunu bu yoldan da getmək olar. İndi baxaq növbəti düz bucaqlı məsələləri. Düz bucaqlının uzunluğunu P1 faiz artırıb və ya da azaldıb. Enini P2 faiz artırsaq və ya da azaltsaq sahəsi necə dəyişər? Artma olanda təbii ki P-yə müsbət deyəcəyin, azalma olanda mənfi. Və P1 üstə gəlir P2 üstə gəlir P1 və P2 vurab 100 ilə isə hesablayacağım. Məsələn, düz bucağın enini 20% artırıb, uzunluğunu 30% azaltsa, sahəsi necə dəyişir sualına? Belə cavab verəcəyim. 20% artma deyilsə müsbət baxacağım, 30% azalma deyilsə mənfi kimi baxacağım və cəmləsək mənfilərə görə. Və mənfi 16. Mənfi 16 almaq nə deməkdir? 16% azalar deməkdir. Bunu bu formada da işləyə bilərik. Əgər bu düstur yadımızdan çıxıbsa, 20% artırıb, enini də 30% azaltsaq. İndi bunu belə də nəzər yetirək. Deməli, uzunluğu A olsun. A-nı 20% artırdım. Yəni 0,2 A bərabərdir 1,2 A. Enini 30% azaltdım. 0 tam onda 3 A, B, o da bərabərdir 0 tam onda 7 B. Biz de bilirik ki, bucağın sahəsi A'nın B'nin hasıla bərabərdir. Dəyişdirsə yetişdirik deyə 1 tam onda 2 ni A'nı burada 0 tam onda 7 B'ye. Bu denedir 0 tam 184 A, B. Və iki kəmiyyətin dəyişmə faizinə görə tapsaq, böyükdən A, B'dən sıfır 2, 0 tam 184 AB'ni bölərik əvvəlki hesaba, yəni AB'ye vurarıq 100'e və buradan da 16% alırıq və deyərik azaldı. Niyə deyərik azaldı? Çünki 0'dan 184 aldıq, 0 tam aldıq, yəni 1 tamdan düşdü 0 tamdan. Ona görə də azaldı deyərik. Yəni bu düsturu bilməsək belə bu yolla da tapa bilərik. İndi keçək növbəti qeyd. Ədədi P faiz artırıb və yaxud da azaldıb, sonra P faiz azaltsaq və ya artırsaq, nəticədə P kvadratı belə 100% azalar. Artırıb, artıma, azalma deyəcəyin, yəni artırıb və yaxud da azaldıb.
və yaxud da azaldıb artırıb. Hər iki proses də azalacaqdır. Məsələn, ədədi 30% artırıb, 30% azalsaq, nəticə neçə faiz dəyişər deyəndə, 30-un kvadratı belə 100, o da bəlbədə 9% azalar. Deyək ki, bu düsturu da bilmirik, xatırlamırıq. Onda nə etməliyik? Ona nəzər yetirək. Deyək ki, ədədi 30% artırdım. A üstə gələk 0,3A, o da bəlbədə 1,3A. İndi bu 1,3A-nı təzədən 30% azaltdım. Çıxar 0,3 vuraq 1,3A. 1,3A-nı çıxardaram ortaq hökm mötəcə xarizmə. 1-dən çıxaram 0,3-ü. 1,3A vuraq, deməli, 0,7. O da bərabərdir 4,21, 91. 0,91 A. İndi yenə 100%-dən çıxsam 91%-i neçə faiz alacağım? 9%. Təbii ki, 0 tam aldığıma görə 9% azalar davam verim. Yəni, düsturu bilməsək belə bu metodla da həll edə bilərik. Və yaxud da 30-un kvadratı belə 100. Hansı daha rahatsa, sizə ondan həll edəyərsiniz. İndi nəzər yetirək faizlə bağlı əlavə düsturlarımıza. A ədədi B ədədinin P faizidirsə, B ədədi A ədədinin neçə faizidir sualına belə cavab verir. 100 mini bölürük P-yə. Bu hardan gəlir? İndi buna nəzər yetirək. Deməli, A ədədi B ədədinin P faizidir. Yəni, A bərabərdir P faiz vuraq B. Və bunu faizdən keçid eləsək, B ədədi deyir, indi A ədədinin neçə faizidir? Təbii ki, 100 min bölək, deməli, P vuraq A olar. Yəni, üstürdür də bir sözləm. Eyni üstür. Sonra, A ədədi B ədədinin 40%-ni təşkil edirsə, B ədədi A-nın neçə faizini təşkil edir sualına? 100 mini böləcəyin 40-a, o da 250%. Sonra, A ədədi B ədədindən P faiz çoxdur və yaxud da azdır. B ədədi A ədədindən neçə faiz azdır və yaxud da çoxdur? Bu da 100 P belə 100 sizə gələk və yaxud da çıxaq P. Deməli, çox, azdır deyəndə çıxacaq, çoxdur deyəndə toplayacaq. Məsələn, A ədədi B ədədindən 20 faiz çoxdur. B ədədi A-dan neçə faiz azdır sualına nə tərəf cavab verəcək? Deməli, 100-ü vuracaq 20-yə, böləcəyin 100 üstə gələk 20. Niyə topladıq? Çünki burada nə demişdi? Azdır demişdi. B ədədi A-dan neçə faiz azdır? Azdır deyəndə toplayırıq, çoxdur deyəndə çıxırıq. Deməli, B ədədi A ədədi B-dən 20% çoxdur. Yəni, A bərabərdir, A ədədi B-dən 20% çoxdur. A bərabərdir, B üstə gələk, B-nin 20%-i. 20% çoxdur, aha. O da düsturə görə 100 bıraq 20, belə 100 üstə gələk 20. Və bu misalı da belə də həll edə bilərik. A bərabərdir, B üstə gələk 0,2B, o da bərabərdir 1,2B və yaxud da 5,6B. B də bərabərdir 6,5 bıraq 100%-ə vursaq, 500-ü bölməliyik 6-ya bıraq A. Yəni faizlə tapmaq üçün. Bu da nə edəcək? Deməli, bir dəfə 16. 16 tam 3-də 2. 16 tam 3-də 2 faiz. Bıraq A. Yəni A-nın 16-dan 3-də 2 faizi olacaq. Yəni bunu belə də həll edə bilərik. İndi A ədədi B-nin P 1%-i, B ədədi C-nin P 2% olarsa, onda A ədədi C-nin neçə faiz olar? Burada da çox sadə bir düsturdur. P1 bıraq P2 belə 100. Məsələn, A ədədi B-nin 20%-i, B ədədi isə C-nin 60%-i, A ədədi C ədədinin neçə faizlərində 20-ni 60-a vurub böləcəyin 100-ə. Məsələn, A ədədi B-nin P 1%-i, C ədədi D-nin P 2% olarsa, A, C ədədi B-D ədədinin neçə faizlərində yenə eyni düsturdur. P1 bıraq P2 belə 100. Sonra, A-nı P faiz artırdıqda. A-nı P faiz artırmaq nə deməkdir? A vuraq 100 üstə gələk P bölə 100. Məsələn, 50-ni 20% artırmaq.
50'nin 20 faizi artırmak yani 50'nin üstüne 50'nin 20 faizi ilave etmek demektir. Bu da sade düsturlardan biri de, işte düstursuz da yani işlemek olar. Sonra A'nın P faizi azaltmak ne demektir? A'dan A'nın P faizini çıkmak demektir. Yani A vura 100 çıkart B bölü 100. Mesela 20'nin 30 faiz azaltsak ne alınar? 20 vura 20'den deməli 20'den sadece 20'nin 30 faizini. O derece yoldur. Sonra P faiz artırma. P faiz artırma neçə dəfə artım deməkdir? Deməli, bir üstə gələk yüzde P və yaxud da 1'e 100 kimi baxsaq, yüzde 100 kimi, yüzde 100 üstə gələk P dəfə artma. Məsələn, 30 faiz artmaq nə deməkdir? Ədədin üzərinə ədədin 30 faizini gəlmək, yəni 1,3 dəfə artdı deməkdir. Yəni bunu belə də işləyə bilərik də. Məsələn, hər hansı ədədi 30 faiz artırım deyəndə bayaqdan bunu hesablayırıq. 0,3 saat bərabərdir 1,3 saat. Yəni 1,5 dəfə, 1,3 dəfə artım deməkdir. Sonra P faiz azalma nə deməkdir? Məsələn, 20 faiz azaltmaq nə deməkdir? Ədəddən çıxacağın ədədin 20 faizini. Görək indi bu nə deməkdir? Məsələn, A-nı burada neçə demişdi? 20 faiz azaltdıq. Deyək ki, A-nı 20 faiz azaltdım. A çıxaq, deməli A'nın 20 faizi, yəni 0,2 A, o da bərabərdir, nə edəcək, 0,8 A. 0,8 nə deməkdir? 5'te 4 A. Yəni 5'te 4'ün tərsi nə edəcək? 4'te 5. Yəni 1,5, 1,25 dəfə azaldı. 1,25 dəfə azaldı deyəcək. Tərsinə vuracağım təbii ki. Məsələn, 120'nin 70 faizi ilə 30 faizinin fərqi. Bir baxaq görək. Hə, hələ var. Deməli, n dəfə artma. N dəfə artma nə deməkdir? N minus 1 vuraq 100 faiz artım. Yəni 3 dəfə artım, 3 çıxart 1 vuraq 100 faiz. Yəni 200 faiz artım deməkdir. Bu nə deməkdir? Bunu daha dəqiq yerinə. Məsələn, A ədədiydi. A ədədini dəyişdim, elədim, n dəfə artırdım. Yəni oldu n vuraq. Artım faizi nə tərəf hesablanırdı? Ki, kəmiyyətin artma faizi, məsələn, azalma faizi. N vuraq A, çıxaq A, bölə A. O da bərabərdir. A'lar ixtisar desə, N çıxaq 1, bölək 1, vuraq 100 faiz. Faizi də vursaq. Yəni, N minus 1, vuraq 100 faiz buradan gəlir. Yəni, ki, kəmiyyətin dəyişməsinin faiz ifadəsi düsturundan gəlir. N dəfə azalma yenə həmin düsturdan gəlir. Məsələn, N dəfə azaltdıq. Yəni A desə N-də 1 A oldu. İndi A'dan çıxdım N-də 1 A'nı böldüm yenə A'ya. A'lar ixtisar getdi. Qaldı bir çıxaq N-də 1. Onu da 100 yapırsam 100 faiz. Yəni bu da buradan əmələ gəlir. Sonra A'nın P1 faizi plus minus A'nın P2 faizi bəbədə A'nın P1 sökərək və yaxud da çıxaq P2 faizi. Aha, məsələn, bununla bağlı misallara nəzər yetirək. 120'nin 70 faizi ilə 30 faizin fərqini tapın dedi. 70'nin 30 faizi, burası 120'ye. Çox sadə bir prosesdir. Cəmini desə, eyni proses. 70'in 40 faizi ilə 20'nin 40 faizin cəmi. Aha, 70'in 40 faizini tapandı. 70'i vururduk 40'a. Ha, 70 ile 20'ni toplayıp üstüne burada eyni faiz olduğuna göre vururuz. Farklı faizi. Mesela 70'in deyək ki 60 faizinden 20'nin 40 faizini deseydi 70'i vuracaktık 40'a böleceydik 100'e. Mesela 20'ni vuracaktık misal için diyorum 60'a böleceydik 100'e. Bu proses böyle gelecekti. Dairevi diyagrama nezer getirerek. Dairevi diyagram. Diyagramda sınav imtihanında doğru cevapların paylanması gösterilmiştir. İmtihanda 125 sual olduğu məlumdursa neçə sualın cavabı Y bəndidir. Məsələn, Y bəndinə baxaq, birini hissəyə verib, birini faizlə veribdir. Doğru cavabların paylanılmasını faizlə ifadə etsək, 12 faiz, 16 faiz, 20, 24, 100 faizdən çıxsan 28 faiz alır. O zaman cavabı Y bəndi olan sualların sayı 125 ilə 128, o da 35 olacaqdır. Sütunlu diyagrama nəzər yetirək. Şagirdlərin sayı verir, qiymət verir. Diyagramda bir sinifin şagirdlərinin atistat imtahanından, riyaziyyatdan aldığı qiymətlər göstərmişdir. 5 alan şagirdlər bütün sinifin neçə faizidir?
Diyagramdan da göründüğü için 5 olan şartların sayı 4'tür. 5 olan şartların sayı 4'tür. Bütün sınıfın şartların sayı ise 2 üstte gerek, 7 üstte gerek, 12 üstte gerek 4 kimi yazsak 25. O zaman 5 olan şartların sayı faizi demeli 25'te 4 olarak 100 faiz. Yani 16 faiz olur. Xətli diagrama nəzəriyyətlə. Diagramda bir marşının aylar üzrə getdiyi yolların uzunluqları göstərmişdir. Aprel ayında yol digər aylarda gedilən yolun neçə faizini təşkil edir? Deməli, marşın aprel ayında 200 kilometr yol gedir, təbii ki, göründüyü kimi. Marşın digər aylarda getdiyi yol isə 300, 400, 500, deməli 1200 kilometr. O zaman aprel ayında gedilən yol digər aylarda gedilən yolun 1200-də 200. Deməli, maşın aprel ayında gedilən yol digər aylarda, digər aylar deyilənə aprel ayını cəmləndiriyor orada. Aha, bu da eləyir 16.2%. Diqqətinizə görə təşəkkür edirəm.